Günümüz başladı. Həmin zaurda Harbi Televiziyasında akşamınız xeyir olsun, değerli dostlarımız. Akşini heyəti böyük bir orkestri yığıb və bugün çal-çağır var, vur çatdasın var, bugün maraq da olan bir efir var. Və bugün təbrikləri bol edin, kimin bugün ad günü de ona sürpriz edə bilərsiniz və yanınızdadırsa onun bir şəkilini gizlim çəkirsiniz, bizim WhatsApp nömrəsindən göndərirsiniz. İrəliyən dəqiqələrdə onun şəkilini efirə gətirəcək, adını neçə yaşı tamam olur, onu hökmən yazmağınız da vacibdir. Böyük burun müsabiqəsi devam edir. Sabah yox biri günü Ruslan Həkim studiyamıza təşrif buyuracaq və o müsabiqədə təbii ki, kim burun görüntüsündən narazısa da orada onun şəkili seçiləcək və etmin tənbəllik elə indi. Burnunuzun görünüşündən narazısınızsa bir qavarçıdan, bir də yandan iki cürə şəkil çəkirsiniz, WhatsApp nömrəsinə göndərirsiniz, üçüncü günü seçim olunacaq. Bəlkə də sizin burnunuzu əməliyyat etdik. Bahalı əməliyyatlı, pulsuz edirik. Bir nəfərin, hər dəfə seçimdə bir nəfərin burnu təbii ki seçimi olur. Və bugün Marif dayı var. Sözü ilə, söhbəti ilə deyəcək və proqramımıza bir rəng qatacaq. Və daha nələr var? Həkimimiz var, Elnurə Mustafayeva. Görək neçə ailəyə şad xəbər çatdıracaq ki, övladınız olacaq. Bütün bunların hamısı bugünkü efirdə. Check-up müayinəmiz də var. Getmirlər həkimətə də falan, xəstəxanaya. Birbaşa canlı efirdə, Zaur Kamalın efirində gələn müğənnilərdən birini də check-up edirik. Başlasın gecəmiz və nəğməsi ilə Aysun İsmailova gəlir dostlar. Xoş gəlib, səfa gətirib. Aysun, hoş gəlmişsən Aysun. Kefin əhvalın necədir? Hər şey çox yaxşıdır, çox şükür. Deməli, bura boş olanda Zaurundan oynayırsan rəqs. Bura dolu olanda deyirsən uzaqadır. Zaurini mən sən gözünün qabağında böyümüşəm. O, belə deyim də, mən artıq sən mənim neçə illərdir biz ailə bir dostuq. Əmin. Aynən, sadəcə olaraq indi mən sevgilim qısqançdına. Var artıq. Elə o vaxtdan bilirsən də. Və nə oldu? Yəni... Hər şey yaxşıdır, şükür Allah'a. Toy olacaq da inşallah. İnşallah, inşallah. Bəli, fikirləşdir. Özünə neçə yaş böyüdü? 10 yaş. 10 yaxşıdır. Hə, 35 oldu, 25 mənə yaxşıdır. 50 yaş olsa da nə olardı? Yo, yo. Niyə? Atamla evlənəcəm, atam yaşdır. 40 yaşında, 45 yaşında da olsa. Yo, yo, elə 10 yaş qadından kişi arasında ən yaxşı. Qocaya gedən qoyruq yiyər. Deyəm, narahat olma. Cavana gedən gördün, yumruq yiyər. Mən yumruq satıyamıram. Yox, ümumiyyətlə, məsəldir, atalar məsəldir. Pul olsun, səni saxlasın, imkanı olsun. Mənə bax, mərdliyi olsun, kişiliyi olsun, ürəyi olsun, pul gəldi, gedərdi. 10 yaş eşinə. Bu arada qeyd edeyim, mahnım ekskluzivdir. Yazın oraya ekskluziv. Bəli, ekskluzivdir. Yazıblar artıq, yaxşı. Təşəkkür edirəm buradan Elçin Məhərimov və İlkin Həsən. Neçə həftə bundan öncə bizdə qonaq idin? Yoxsa ay idi? Çox aylar olur. Bir aya saçın belə uzandı. İndi qaynaqdır da, ay zaman. Hamısını açıb deyib. Özdə belə gəlmişdim. Hə, nə güzlədim camahtan. Mənim öyle şey. Dəvət edək, digər ot parçasıdır o. Dəvət edək, mahnıları trenddədir. Və o, Vəfa Şərifovadır. Gecəmizə xoş gəlib. Xoş gördük. Necəsən? Şükür Allah, yaxşıyam. Əleyküm, salam. Nə qəşək boyun bağım var. Təşəkkür edirəm. Qızıldır, yoxsa? Yox, deyil. Müştəriyyət. Nənəmin var idi, ondan qır qızıl idi. Deyirdim, mənə... Hil deyirdilər buna, mən də nənəm var. Onun sırğası da var idi nənəmdə, amma çi boş idi, əzilirdi. Hə, boş, boş olur. Hillər. Sən efirə gedəndə qır qızılla gəl. Niyə, nə fərqi var ki? Hə? Aksesuar, aksesuarda yəni, gözəllik verir bəzi. Sən yalan deyidin, qızıldır da bəzi. Yox, yalan da. Əyləş, xoş gəlmişsən sən də, ay vəfa. Bugün digər bir xanım da dəvət edəcəm, üç xanım, bir dənə də bəy, yəni qonaq qismində. Və bayaq dedi, Zaur, bir üç-dört mahnı oxumaq istəyirəm. Dedim, ay qız hələ təzə başlamışsın, nə üç-dört mahnı? Deməli, İsrail müəllimdən də duyetlər var. Deyir ki, İsrail müəllimindən bir yerdə duyet oxumuşam, Zahar onu da səslənir, dedim, ay qız hələ bir gəl özünü oxu görüm, nə oxuyursan, sonra bizlərə baxarıq. Şəlalə Nicat gəlir gecəmizə, o da öz nəğməsi ilə xoş gəlib, dostlar. Yo, maşallah, Hülya ilə başladın, Züleyxa ilə də qutardın. Neçə mahnı oxudun sən? Xoş gəlmişsən. Hər vaxtınız xeyir olsun, xanımlarımızı salamlayıram. Amma yaxşı oxudunuz, onu deyim. Yo, yaxşı oxumanı, yaxşı oxuyuram, yo, bilirəm özümdə. Nə qədər təvazökar xanımdır. Birinci insan özü-özünü sevməlidir, təbii ki. Qulaq az, İsrail müəllimin yerlisisiniz, yoxsa? Demək olar, İsrail müəllim canıb zonasındadır, mən biraz Neftçala. Bəs necə oldu, duyet istədiniz bir yerdə oxuyasınız? Duyet istədi, əvvəl düzdür, böyük hörmət elədiyimiz sənətkarımızdır. Birinci İsrail müəllimdən təklif gəlib mənə. Yəni, biz Rusiyada, İsrail müəllim, bəli. Bizim kolatanlıdır məsalımızda. Yəni, biz də orada çoxlu kolatan toyları oxumuşuq. Orada gördü.
Bəli, bəli. Dedi, elə böyük. Tək oxu. Yox, bizim sənətkən, biz İsrail müəllim mahalları ilə böyümüşük. Aa, o da var. Biz axı bütün toyların 90% İsrail müəllim mahalları ilədir. Bu günləri, yəni bir çox müğənnilərimiz də elə İsrail müəllim. O Hülyə kim mahnısı idi? Məmməd Bağır, Bağızadənin. Sonra Cavad Rəcəbovdan eşitmişik, Züleyxanı. Yox, sonraki mahnıları, 4 dənə, 3 dənə mahnı oxudur. Bəli, 3 dənə mahnı idi, bir də Tağı Salahoğlunun. Axırıncı? Cavad Rəcəbov, Züleyxan. Əyləşin, xoş gəlmişsiniz. Təşəkkürlər. Digər qonağımızı İsrail Məmmədovu da dəvət edək, dostlar. O da nəğməsi ilə təbii ki, təşrif buyurur. Xoş gəlmişsiniz, İsrail müəllim. Bayaq Vəfa Aysu ilə, Aysu Vəfa ilə qırğın eləyirdi bu mahnıya görə. Niyə? Deyir, qəşəng mahnı da oxumaq istəyirik. İsrail Məmmədov mahnıları hansı qəşəng olmayıb ki? Olmayıb. Mən sağ olun. Köhnə aranjman deyil, təzə aranjman. Pəllaf təzə aranjmandır. Mən tamaşaçılarımızı, əziz, dəyərli tamaşaçıları salamlayıram. Burada gözəl musiqiçilərimizi, gözəl xanımları, bir-birindən gözəl səsi, gözəlliyi salamlayıram. Və sənə çox sağ ol, deyirəm. Qız tapmışsan, duet ortağı təzə. Qırğın olacaq, gəl. Gəl. O şəlalədir. Hansı? Şəlaləm mənim, ay göyçəyim mənim. Axırı tapdım. Bu da. Bugün oxuyarsınız onu, mahnını Şəlalə xanım həsr eləyərsiniz. Problem yoxdur. Və dostlar, bugün biz 5, həkim 5 yoxsa 6 ailəni sevindirəcəyik. Elnurə xanım gəlib, ailələrə şad xəbər çatdıracaqsınız. Tezliklə ana olacaq. Həmin o şad xəbəri bizim efirdə canlı-canlı eşidəcəksiniz. Və Elnurə Mustafayeva, dəyərli həkimimiz də təşrif buyurur. Gəlmişsiniz. Gəl, həfalınız necə dər ki? Çox sağ olun, çox şükür. Bugün neçə ailəni sevindirəcək? 6 ailəni sevindirəcək. 6 ailəni. Neçə ildən sonra var? Müxtəlif illər var. 20, 15, 10. Bəli, özlərindən soruşaraq indi. İnşallah. Gəlin, əyləşin, xoş gəlmişsiniz elə xanımların yanında əyləşin. Qısaramız var, qısaradan sonra Aysudan möhtəşəm bir ifa. Dostlar, bugün gecəmizdə maraq dolan anlar yaşanılacaqdır. Tam əminəm ki, bu dəqiqə ad günü qeyd edənlər oturublar masa arxasında. Mən dediyimi deyiləmişsiniz yəqin. Ad günü olanın şəkilini çəkirsiniz, adını, yaşını yazırsınız və WhatsApp nömrəsinə göndərirsiniz. Dostlar, bilirsinizmi, bu verilişləri çəkirik, yəni biz YouTube-a yerləşdirlər və bizdən başqa-başqa xarici ölkələr, İsrail müəllim, bizim verilişi istəyirlər. Məsələn, bu verilişə baxıb Gürcüstanda Gürcü dilində baxırlar, Türkiyədə Türk dilində baxırlar, Amerikada, məsələn, İngilis dilində baxırlar. Bu hansı ştatda aradı? Ha, bu İtaliyadadır. İtaliyada bizim veriliş həmin Zaura baxıblar. İndi o tərcüməni necə tərcümədir? Gəlin, baxaq, tamaşa edək. Maraqlıdır. Aha. Ellen 39, po Azerbaijan, sa que la signora mi ha chiesto una canzone... Non me lo permetti, no. Non conoscevo quella signora prima. Hai dato o no? Dimmelo. Ho dato quella canzone, le parole sono mie e la musica è mia. Ha cantato la canzone ora alle 39, Azerbaijan sa che lui canta quella canzone. Cosa è successo adesso, perché? Abbiamo appena parlato al telefono. Ah, cosa ha detto? Ho detto che sarei stato solo nello studio di registrazione. Lui ha detto, verrò lì, andrò anche nello studio di registrazione. Aspettate. No, ho cantato una canzone uscendo. Ho detto alla persona che diceva che forse stava arrivando, che dovevo chiamarlo, l'Ant 39. Cosa vuoi fare ho con lui ma non in studio risposto. Di registrazione? Niente, proprio no. Ha appena detto che voglio incontrarmi. La signora ha detto incontro. Vuole mille manat? Dammi mille manat, lascia che sia halal. Tərcümədən hansı sözlər demişsiniz? Zaur səsimizi necə oxşadı bunları? Gör necə oxşadı bunları. Dublaj gör necə eləyiblər. Baxaq, görək hansı verilişiymiş, nə danışmışıq orada. Yəni bunu bütün Azərbaycan bilir ki, məndən xanım mahnı istədi. Aha. Qoşa çinarlar, şahid o mahnı. Siz də icazə vermədiniz. Mən onu əvvəl tanımırdım xanımı. Verdiniz, vermədiniz ona mənə? O mahnını verdim. Aha. Verdim, özdəki sözləri də mənimdir, musiqi də mənimdir. Mahnı oxudu. Oxudu, indi Azərbaycan bilir ki, yəni ki, o mahnı nətər. İndi nə olub, axır nəyə görə? Sadəcə olaraq danışdıq, söhbətlə telefonda. Aha, nə dedi? Dedim ki, sadəcə mən səs yadımı studiyada olacağım. Dedi, bəs mən də gələcəyəm ora. Mən öz səs yadımı studiyasında... Gözlədiniz? Yox, indi mahnı oxudum, çıxanda dedim, bəlkə yoldadır deyənə, mən zəng eləyim. Zəng elədim, telefonu götürmədi. Ne eləmək istəyirdin səs studiyasında onunla? Heç nə, sadəcə, yox, sadəcə deyir ki, mən görüşmək istəyirəm. Xanım deyir, görüş, dedim, bu problemi yox. 1000 manat pul istəyir.
Ay. 1000 manatını verin, halallık olsun. İsrail Hanım, siz de verirsiniz, sonra da geri alırsınız. Öyle şey olar. El eləməyin. Bir de bu yakınlara Günel Məhərrəmov okudu bir mahnımızı. Xəbəriniz var? Xəbərim var. İşte o da icazı almayıb. Canı sağ olsun, Aizal. Kim oxuyur? Mənim, yenə deyirəm də, özün də bilirsin ki, mənim... Hansı oxuyub? Mənim... Pəri. Zavr, mənim 250-dən artıq mahnılarım var da. Bu şəxsi mənim mahnılarım, mənə məxsus mahnılardır. Günel dedi, o Özbək mahnısı, o Pəri. İndi hamısı bilir ki, onu kim oxuyub da, Azərbaycan. Sizin mahnıdır. Gör, nə deyirəm. Bax, vaxt almıram. Vaxt gedir, aha. Yox, saniyə. Bax, məsəl üçün, deyəndə ki... Başqa bir mahnı deyəndə, deyirsən ki, könlüm qəmin eylər, kimindir, deyirsən ki, Ağdaşı. Ay uçan quşlar, kimindir? Bu, hara mahnısıdır o? Ay pəri. Pəri mən özüm oxumuşam. Ola bilər, bilmirəm ki, hardandır, bilmirəm. Hardan olub. Aydındır. Amma Azərbaycanda mən oxumuşam. Evi yoxdur, canı sağ olsun, hamısı oxusunlar. Qurbandır. Bax, indi Aysın da deyir. Aysın, burada efirdə. İsrail müəllim bəyan edir. Mənim mahnılarımı oxuyun, məndən icazə almadan. Aysın xanım da deyir ki, istəyirəm oxumağa. Sonradan qırğın düşməsin. Yox, deyirəm qurbandır, oxusunlar. Vəfa, təzə xəbər var səndə, qız. Bəli. Niyə eləməz, elədin ki? Yeni gözəl mahnılarım var, proyektlərim var. Niyə eləmişsən onu? Nə eləmişəm? Doğrudan şok oldum doğrusu. Neçə il bir yerdəydiniz? Mən haqqı danışmaq istəmirəm zar. Məsələyə son qoyulub. Subaydı artıq. Mənə niyə baxırsan? Sən bilirsən də. Nə söhbət, nə söhbəti oldu? Mən sənə o vaxtlar nə demişdim? O qədər söz demirsən, zor nə bilim hansını deyirsən. Yadında deyil. Bilmirəm hansını. Nə vaxtda buna xitab verdin bu məsələyə? Elə sizlə Rusiyaya dolandı. Orada bildin. Mənim qaldı qəp. Mənim bir Abbasım harada qaldı? Doğrudan artıq onsuz zaks yox idi, nigah yox idi da. Nigah var idi. Necə var idi? O dini. Kəbin var idi sizdə. Kəbində nigah. Ona da artıq son qoyuldu. Bəli. Ay xanım, 2 uşağın var sənin. Vəfa, bir şey deyəcəm, incimə. Deyim. İstədiyimi deyə bilərsin. Vəfa, sən düşünüb niyə addım atmadın ilk olaraq? Mən düşünmədən heç bir addım atmamışam bugünə qədər. Önümdə daha yaxşı yollar olsaydı, hər halda orayla yürüyərdim. Qismət beləymiş, belə gətirdi, belə oldu. Amma 2 uşaq var ortada. Var da, yəni o qədər 3 uşaqla da ayrılan var, 4 uşaqla da ayrılan var. Niyə qəti oldu bu qərarın sənin? Mən bir dəfə sizin də efirdə də demişdim. Mənim bu münasibətim, belə deyək də, sevgi, necə sevgiydi? Yəni, onun sevgisini sevirdim. Onun mənə diqqətini, sevgisini, yəni, bunları sevirdim. Və sevən bir insanın sevmədiyini görmək biraz ağırdı qadın üçün, çox çətindi. Ona görə də qismət bəyəm. O vaxtlar, ümumiyyətlə, sənin bu çox dava ilə alınmışdı sənin bu sevdan. Mən onu bilirdim, şahidiyəm. Yəni, bu məsələ artıq bitdi, qutardı. Qaldı o qardaşa, qardaş, toya getdi, toyun pulu gəlib çıxmadı, cimmə, mən onu deyirəm. Onu gətir, indi ayrılın. Mən vəfəyə görə susmuşdum. Toya getdi, 2 gün toy tanışıblar, birini verir, öbürsünü də toyunu zar aparır. Elə şey olur. Zar, yox, əslində elə olmadı. Elə olmuşdu. Ətini yiyərəm, sümüyünü atmaram. Onlar onda boşam, yalandan deyirlər. Yox, yalan demirəm. Amma ki, orada sadəcə olaraq siz yanlış anlamışdınız. Yəni, elə bir insan deyil ki... Mən 2 toya elə getərdim, vəfa. Ömründə olmadı. Yanlış anlaşılma olmuşdu. Anlaşılmadı. Heçə getmişdiniz ki, zar. Zaten vasitəçiydi. Nəsə, oldu. Necə? Gəl Aysun, qırğındır. Sən də bax, ikincini seçirsən. Bir də sənin boşanma məsələsini eşitdim. Yox, mən bir söz deyim də, heç bir qadın xoşbəxt olduğu yerdən getmir. Və heç bir qadın istəməz ki, onun ailəsi dağılsın. O da düzdür. Əgər ki, bir ailə dağılırsa, heç kim ailəni dağıtmaq üçün qurmur. Əgər bir ailə dağılırsa, demək ki, orada hər iki tərəfində, belə deyim də... Boşanmalar yaman çoxalır, deyə doktora. Allah yaşatmasın bir də deyək. Allah bütün subay qızlarla xoşbəxt eləsin. Çıxat xəbər hazırlayın, bir az sonra deyəcəyik. Gəlsin Aysudan gözəl ifa və bir az sonra Elnurə Mustafayeva 6 ailəni sevindirəcək, şad xəbər verəcək ki, tezliklə övladınız olacaq. Mən arz edərdim qızlar, sevəsiz, sevəndə çılğın olur sizi. Sevib və sevirək. Sevirsən sən Ayşə Şəlalə, yoxsa sən də... Hamının, böylərimizdən üzr istəyirəm.
Mən evlatlarımı daha çox sevirəm. Başqa heç kimsə maraqlı deyil mənə. Aydındır. Aydındır. Biraz sonra Emre xanım hazırlayacaq, Altaylanı sevindirəcək. Həkim biraz nasazdır, deyir, biraz ağır, biraz soyuq deyib, biraz... Amma həkim qalacaqsınız. Mən ona görə gecikdirirəm ki, biraz da oturas. Deyir, biraz sonra tərk edim bu gecəni. Belə gecəni hələ nə xəbərlər deyəcəm. Biraz sonra Emre xanım xəbərləri çatdıracaq, şad xəbəri Altaylanı sevindirəcək. Mən sponsor olaraq da məlumata keçid etmək istərdim. Təşəkkürümüzü sponsorlarımıza bildirək. Qalma qallı mahnı buydu. Axırda heç kimi qoymadın, axırda özün oxudun. Səndə nələr var? İndi zəng eləyib mənə, nə bilim, nə isə. Yığır Qeynurə xanım, bir-bir şad xəbəri çatdıraq ailələrə. Bizim efiri gözləyirlər ki, Qeynurə xanım, Qeynurə xanım, birbaşa məni kimi deməyin. Biraz uzadın, intizarda qoyun. Efirin qaydası qanunu belədir. Görürsən, bu az sonra eləyir, deyir ki, sonra axıra deyir, boşandım. İnanmıram. Alo, salam. Salam. Doktor Elnurə xanım da sizinlə rahat eləyən, necəsiz? Sağ olun, yaxşı, necəsiz? Sağ olun. Elnurə xanım. Bugün analiz vermişdiniz də siz, elə deyilmi? Bəli, bəli. Neçə ildən sonra bizə müraciət eləmişdiniz? 6 ildən sonra. İlk dəfə idi müraciətiniz. Bəli, bəli. Xeyirli olsun, təbrik edirəm sizi. Hamiləsiz. Doğrudan. Bəli. Çox sağ olun. Cavab pozitivdir. Allah başa qədər eləsin. Kim var evdə? Allah şükür, Allah şükür. Tək siz evdə? Hə, evdə təkəm. Təbrik edirik bir daha. Bizim adınızdan yoldaşınızı da təbrik edin. Çox sağ olun, çox sağ olun. Sağ olun, xeyirli olsun. Sağ olun. Sağ olun, sağ olun. İndi dəstəyə qoyun kimi kişiyə zəng eləyəcək. Bu şad xəbər doğrudan da, bilmirəm, indi övladı gecə olanlar bunu bilər, o necə hissdir. Gözləyirsən, gözləyirsən, olmur birdən-birə övlad payı. Olmayanlara qismət etsin Allah Taala. Elnur xanıma da təşəkkürlər ki, bu işi görür. Alo, salam. Salam. Doktor Elnurə xanım da sizinlə rahat eləyən. Bugün xəstəxanada olmuşdunuz müalicənin nəticəsi olaraq. Analiz vermişdiniz. Özüdür. Siz özünüzsüz də, elə deyilmi? Bəli, bəli, mənəm hafizə. Bugün siz analiz vermişdiniz. Bəli, neçə ildən sonra? 6 ildən sonra. 6 ildən sonra. Təsadüf. Təbrik edirəm, siz hamiləsiniz. Çox sağ olun, doktor, teşekkür ederim, çok sağ olun. Xeyirli olsun. Minnet tarix, doktor, çok sağ olun, Allah sağ olun, yerleriniz var olsun. Sağ olun. Siz neysiniz? Sağ olun, Allah. Hafizə xanım neysiniz? Hafizə xanım mənim, bu böğrümdeki de əmim kızıdır. Anamdır yanımdaki. Ananızdır. Təbrik edirik ananızı. Təbrik edirəm, ailəyikcə hamınızı təbrik edirəm. Kişi obisinə vaxt azalır. Sağ olun, sağ olun. Sağ olun. İndi bir şad xəbər çatdırıldı, evdə toy bayramı olacaq. Gedin o toy duzuda filan şey pişirin, hazırlayın, stol belə açın. Toğlunu kəsin, damda toğlu var, ya da hinduşqanı. Hinduşqa gez olar, onu yolmaqsa, amma toğlu da gez olar, onun dərisini çıxartmaq. El evdə nə var, kişi də çağırın. Alo. Alo, bəli. Salam, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Doktor Elnurə xanım da sizinlə rahat eləyən, bugün analiz vermişdiniz. Bəli, bəli. Təbrik edirəm, hamiləsiz. Ay, sağ ol, ay Elnurə xanım, qurban olum sənə. Estağfurullah. Allah, elə sevindim, necə qurban olum. Neçə ildən sonradır? 18 ildən sonra. 18 ildən sonra. Halal olsun sizə. Təbrik edirəm, sizi də, yoldaşınızı da. 18 il bir yerdə uşağa rağmen. Allah razı olsun. Təbrik edirəm, təbrik edirəm hamımız sizi. Sağ olun, sağ olun, sağ olun. 18 il, birini də zəng eləyək, ona görə birini də zəng eləyək, birini də zəng eləyək. Bu da olacaq yəqin 20 ildən sonra. Elnurə xanım, valla var olun. Cümləmiz inşallah. O deyirlər, artıq siz daha cənnəti qazanmışsınız. Deyirlər, 3 qızı böyüdən, boya başı çatdıran, yer və yer edən, gözəl toy eləyən ata, valideyn yeri cənnətdir. Səhəm, sizə neçə uşaqdır? Bir oğlan, bir qızdır. Alo, salam, hər vaxtınız xeyir. Salam, hə,
Hər vaxtınız xeyir. Doktor Enura xanımda sizinlə rahat edən bugün analizin cavabını gözləyirdiniz. Təbrik edirəm, siz hamiləsiniz. Çox sağ olun. Xeyirli olsun inşallah. Neçə ildən sonra idi? 10 ildən sonra. 10 ildən sonra. Təbrik edirəm. Təbrik edirəm. Allah başa gedirəsə. Görəm 18-10 ildə övlad birinə yığırıq. Övladı olmayanlar evində dava dalaş olurmu? Ha? Gez olanda. Yox, dava dalaş əsas çox vaxtı qadınlar salır. Qadın da bilir ki, dili gödəkdir, sakit dayan. Elə fikirləşirəm ya. Qız hazırlaşır. Bir meylə mahnı. Alo. Bunlara görə. Salam, hər vaxtınız xeyir. Bugün bizdə analiz vermişdi, yoldaşınızda da yəqin ki. Bəl-bəl. Yanınızdadır mı? Bəl-bəl-bəl. Danışa bilərik mi onunla? Bəl-bəl. İşidir mi bizi? Bəl-bəl-bəl. Alo. Aha, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Məni ikinizdə mi işidirsiniz? Bəli. Təbrik edirəm sizi, hamiləsiz. Çox sağ olun. Neçə ildən soraydı? Bizim kızımız var idi oğlan evladı üçün. Ha, elə mi? Xeyirli olsun inşallah. Ona birini yığırıq. Axırıncıdır yox neçəncidir? Xeyirli olsun. Axırıncını yığırıq, vaxtımız azalır. Şəlalə, dur bir qəşəng mahnı oxu. Nə subaylar? Evlənir, övladlar oldular. Hə, bunlar xanımlar üçün, hə, subaydı ikisi də. Gör, tək qalanda gör nə olacaqsan, qoy tək qal. Elə sevinir ki, ay Allah, nə yaxşı. Tək qalmaram, iki uşağım var, niyə tək qalıram, şükür Allah. Başın qatamağa uşaq var, düz deyirsən. Amma arxada dayan olmalı. Alo, salam, necəsiz? Salam, çox sağ olun. Doktor Enura xanımda sizə bugün analiz vermişdiniz. Bəli, Enura xanım, bəli. Neçə ildən soraydı? 19 ildən sonra. O zaman rekordu. Xanım, axşamınız xeyir olsun. Axşamınız xeyir, axşamınız xeyir, Tanirik. Xanım, bir Enura xanımla bayaq danışdıq, hər şeyi həll elədik. Deməli, bu dəfə belə oldu da. Şad xəbər çatdırdı, almayanlar da olur. Bu dəfə, bilirəm, müayinə bahadır, müalicə bahadır. Onun pulunu Vəfa xanım verəcək, Vəfa xanım eləyəcək. Heç nə yoxdur şey, zor müəllim. Yəni, həkim elə deyir. Vəfa deyir, nə qədərdir, qiymət mən ödəyəcəm, bu dəfə də məndən olsun bir hədiyə. Nə bilim. Vəfa, nə deyirsən, ala, bir deyir. Razısan. Mən sizi təbrik eləyirəm. Sağ salamat qıcağınızı alasınız inşallah. Çox sağ olun, Allah sizə razı olsun. 19 ili. Alt günlü gələk biz oxuyaq. İnşallah. İndi toy da behlədi. Ad günü behlədi. Həkim qalıb bir tərəfdə, biz də düşmüş ələyəqə. Şad xəbəri çatdırdı. Xeyirli olsun, təbrik edirəm. Dur oxu, qız, dur. Dur oxu, gözəl bir ifa gəlir elə bütün... Yıxılaram, yavaş. Hara yıxılırsan, burada da... Gəlsin, Şəlalə xanım oxusun. Şəlalə mənim o mahnı da oxu. Oy, göy, çəyim məni. Nə qədər mahnılar oxudun? Bayaq İsrail müəllimdən soruşdum, dedim, neçə qıza mahnı oxumusan, deyir, 58 qıza. Adlarını deyə bilərsə, vaxt çox gedər. Çox gedəcək. Şəlalədir, Tahirədir, Səbinədir, Yeganədir. Tanıyısı olar kimdir? Yox, haradan tanıyır? Elə belə qızlar. Elə belə. O vaxtları... Bəlkə deyirəm, gözəlliyi görüb və s. Yox, yox. Valla o vaxtları belədir ki, yəni ki, hansı qız adına mahnı oxuyurdunsa, o mahnı tez qəbul olunur, yadda qalırdı. Siz, yox, elə deyildi. Siz o qızların adına mahnı oxuyurdunuz ki, toylara çağırsınlar. Bəlkə o qızların toyudur. Yox, əvvəl elə bir şey yoxdur axı. Yox, toya getmirdi. Gedirdim, gedirdim, amma elə bir şey yoxdur. Amma qaldı ki, o vaxtları elə deyildi də. İndi belə düşünək ki, yəni ki, filan... Həm də mənim onda çox az yaşım idi, ona görə. Yaşım çox az idi. Vəfa, bax, desəm ki, dur bir gözəl ifa oxu. Bax, ruhu var. Bax, bu vaxtın var. Bax, hər şey olub da, deyimirsən, danışdın mənə efirdə də. O vaxtda hansı mahnını həsr edərdin? Bu axşam ölürüm. O mahnı oxumamısan ki, qız sən? Öz mahnılarımdan hansını? Öz repertuarımdan, aha. Hansı? O şey, dedik, dedik, yox, dedik, dedik, uzaqlaşmaq istədim. Yavaş, yavaş, uzaqlaşmaq istədim. O mahnı gedər ilə. Mən o ruhda deyiləm axı. Uzaqlaşmaq istədim. Yox, mən elə gəlir o deyilə. Uzaqlaşmaq istədim, amma nə qədər amma ruhum uzaqlaşmadı.
Hansı mahnı? Yaxşı, bunu mən dedim, sən özün de. Elnur xan biraz sonra gecəmizi biraz tez tərk edəcək inşallah. Ona yani, deyin ola bilər. Ha? Hansı? Ona deyin. Ona, yani ona yine smart göndərirsən. Yox, sadəcə gözəl mahnınız deyin. Nə tər sözlər, nə tərdir, de görüm. Ona deyin, ona görə yollara baxa-baxa qalmışam. Ay, yine yok yani, ye, onu deyin, sadece köyünün anıları. Sen ayrılmasa döysen, ne yalanlar. Ayrılmışam ben artık, zor. Bitti. De uşaqlarımın canı. Uşaqlarımın canı ayrıyıq. Ne? Uşaqlarımın canı ayrıyıq. Ayrılmışam. Hayır, ben ayrıldılar hal-hazırda, tamamlar. Bir iki ayrıldılar. Gel görəm kız. Mamam səhərdən efirə baxır, gəlib. Ver ha mikrofonu götür orada. Qırğın eləyib. Niye? Deyir o, nə danışır efirdə, kim icazə verib o, kimdənsə nişanlanıb, nə bilim. Adı nədir özü burada demədi mi? Özü dedi. Yox, zahır, bəli, bəli. Rəqsanə, gəl. Gəlir. Ha? Keç ora, aha. Arzuları var, tez çatasan. Kasıblıq daşını atasan, arzuları va tez çatasan. Kasıblıq daşını atasan, pullu bir qaynata tapasan. Qaynama va damama deyəsən, pullu bir qaynata tapasan. Qaynama va damama deyəsən. Deliyəm, delidən deliyəm, daha kədərlə sevgiliyəm. Deliyəm, deliden deliyem, daha kederle sevgiliyem. Ben yaşayan bir ölüyem, beni boş versen necesen. Ben yaşayan bir ölüyem, beni boş versen necesen. Kaynatam direni ve köçesem, kişinin nazını çekesen. Kaynanan elini uzada, eğilip elini öpesen. Yine sen, yine her defa sen, yine yol verdin sefesen. Bizi aşk ikiye böldü, çölemen düştüm eve sen. Kebabı gözüme sokacağım, kasıbam ama varlanacağım. Kebabı gözüme sokacağım, evlenip al güne çıkacağım. Ne kadar makaron yiyesen, evlenip al güne çıkacağım. Ne kadar makaron yiyesen. Siləsən, arvadın öldüsə öləsən. Görüntülü zəngin şotuma, atamadım üzünü görəsən. Yenə sən, yenə hər dəfə sən, yenə yol verdin səfəsən. Bizi eşq iki yerə böldün, çölə mən düşdüm evəsən. Nə badə məndən küsəsən, sevinərəm ama belə eləsən. Boşansaq sənin evini bölək, mənə sən aliment verəsən.
heç biri olmayacak Çingiz, arzuma çatmayacak. Yok yok. O... Döğün sözümü deyim, aha, de. Öncelikle yine ben başıma boyun açtığım habersizdim. Deyir ki, kaynatan varlığı olsun, ne bileyim, kaynanan elini öpesin. Mənim qaynatamın varlı olub olmamağı mənim üçün önəmli deyil. Mən onun oğlunu sevirəmsə, demək ki, valideynlərini də sevirəm. Əllərini də öpərəm, evlərində də qalaram. Onlarla bir də yaşayaram, yeməklərini də pişirəm, hər şeyini deyil. Gəliniyəm, sizə qızı sayılıram. Ümumiyyətlə, həyatda belə bir şey var ki, valideyni seçmək olmur, amma qaynatanı, qaynananı seçmək olur. Yox, mən elə oğlanı seçmişəm. Yaxşı ki, elə o qaynatanı, qaynananı seçmişəm. Kız, biz Rabelim, mahnı yazılmağına göre Rabi Seferli kardeşimize teşekkür ederim. Ceyime göre de Max Time'a, sizin dostlarınıza teşekkür ederim. Max Time, Davud'a teşekkürler. Biraz sonra İsrail müəllim güzel mahnılarından birini təqdim edəcək. Ve biraz sonra check-up muayene edəcəm kişiye. Ve neler olacak kısaradan sonra. Həkimimiz biraz bizim verişi tez tərk edəcək. Biraz naxoşdur. Allah şəfa versin. Reklamlara bağlanaq. Balacaydıq, bu mahnıya kulaq asırdıq. Yadımdadır bu mahnı. Bəli, o vaxtları bu mahnıları mən oxumuşam. Mən yəni oxuduğum mahnılarımı mən təzədən təzə aranjmanda istəyirəm ki, məsələn, indiki gənclər bu mahnıları eşitmir o vaxtlar. Eşitmisiniz dostlar? Sən də? Bunu eşitmişəm. Sən lap balacaydın. Gəlin İsrail müəllim. Sizi check-up eləyəcəm. Görək nə xəstəliyiniz var. İndi nə qədər həkimə getmisiniz? Təsadüf. Təsadüf, heç yeriniz ağrımır. Deyir, sağır, gəlirəm Bakıda 10 gün qalıram, Ağşəhərdə deyir, evim var. Gəlirəm, deyir, haa. Deyir, gəlirəm, qalıram 10-ca gün. Sonra çıxıb gedirəm, deyir, rayona. Rayon heyf deyilmi? Bir dənə pencəyə də geyindirəm, sən. Hay Allah. Deməli, sağır, həkim, amma putda bizim Xalidə həkimdir. Bəli, həkim, ilk dəfədir. Başlayaq. Baş ağrılarının həkim soruşur, şikayətçisiniz yoxsa yox? Heç nə deyir həkim? Allergik heç nə yoxdur deyir, asqırma. Heç nə tərtəmiz. Ha, deyir, həkim də deyir, düb böləm düz tərtəmizdir deyir. İndi ürək döyüntülərinə baxırıq. İndi qaraciyərə baxacaq. Qaraciyərdə biraz yiyənsiz, hə? Hə, həkim, təmizdir, o. Vəssalam. Keçin, indi check-up'ın cavabı gələcək. Və görək nə çıxacaq İsrail müəllimdən. Cana baxandı, hə? Həkim deyir, cana baxandı İsrail müəllim. İndi nə çıxacaq cavab? İsrail müəllim, bu ətir sizə idənin ətiridir. Lənkəranda açıldı Masallıda, amma Binəqədidə, bir də Gəncə şəhərində digər dükanlar açıldı. Artıq brenddir İdə, hər xanım bəy İdənin ətirlərindən istifadə edir. Peterdən gələn xanımıza da hədiyə verək. Gedəndə deyərsiniz, Zaur Kemal təqdim etdi. Siz sağ olun. Və geyimə görə həmişə təşəkkür edirəm bir ünvana, bir mod evinə. Elatus mod evinə, Emin bəyə, kollektivinə 5 mərtəbəli bir mod evi Azərbaycanda təkdir və bravo Emin bəy, belə bir mod evi tikildi və xalqımızın istifadəsinə verildi. Bəylər, gözəl kostyumları oradan ala bilərsiniz. Check-up'ın cavabı da gəldi. İsrail Məmmədov. Kimin oğlu? Fəzlan. Nə? Mikrofona. Fəzlan. F. Fəzlan. F. F. Biraz xırda, daha doğrusu ödündə qalınlaşma var. Başqa bir şey görünmür. Mədədə də bir balaca səpki var. Tur şeyləri xoşlayansınız, azı şeylər. Qətiyyən. Yəni, o da elə belə şeydir, deyir. Başqa tərtəmizsiz. Mən onu deyim də, sağır. Deməli, indi tamaşaçılar baxır, indi hərə bir cür fikirləşə deyəcək. Mən bugünə qədər, bax, uşaq vaxtım, bugünə qədər, Mən mağazadan alınmış yağı yeməmişəm. Kərə yağı, yəni yeməmişəm. Mağazadan nə lazım biz, məsəl üçün? Nehrə yağı. Bəli. Ancaq nehrə yağıdır. Mən bugünə qədər ispirtli içki içməmişəm. Sigaret çəkməmişəm. Qızardılmış, yağlı. Yeməmişsiniz. Heç birini yeməmişəm. Görürsünüz, tərtəmizdir.
biraz ödündə qalınlaşma var. Və salam. Ay qız, ay gözəl xanım, Şəlalə. Bayaq dedim, bir övladım var, iki. Yox, iki övladım var. İki övladım var. Böyükdülər, balacadılar. Qızım 15-in içindədir, oğlum 12 yaşı var. Onlar da Piterdədilər? Yox, Azərbaycanlardılar. Azərbaycanlılar. Neçə ildə oxuyursunuz? 10 ildir. 10 il? Bəli. O mikrofon sayəsində nələr əldə elədiniz? Mikrofonun sayəsində, yəni, bugünkü gündə yaşayışım normaldır. Yəni, çörək verən birinci Allahdır. Mikrofon sayəsində, yəni, çox şey əldə eləmişəm. Mən, yəni, elə də, belə təntənəli ailədə böyüməmişəm. Hansı bölgədənsiniz? Neftçala. Neftçala, Neftçalanın balığı. Hə, yeyirik. Bayaq gələndə ayısı deyir ki, tort, mort, çay, may. Ay qız, bunu siz gətirirsiniz şirin şeyləri. Xeyr ola, həmişə biz gətirəcəyik. Qonaq gələndə evə, əli boş gəlirsən. Bir dəfə də siz gətirin də. Ay qız, bizə gəlirsən qonaq. Buyur. Sən bizə ayızarı çəkəndə nə gətirirdin? Qardaş, istəyirəm, amma... Yalandan sponsorların verdiklərindən başqa nə gətirirdin? Başqa nə istəyirsən? Xeyr ola, sponsor qoru reklam eləyirdin. Yola gedəcəkmə bu? Mən vaxt, müddət deyim, neçə il ömür sürəcək sənin o sevdən? O, elə belə adamdır. İstəmirəm, onun haqqında belə çox danışaq. Gəlin təbriklərə keçid edək, dostlar. Qızlar, hələniz bir dənə təbriki oxuyun. Başlayaq, Aysun, sən oxu. İlk təbrik. Buyurun. Yusif 8 yaş, atası Tali, anası Telli, nənələri Validə Almaz təbrik edir. Biz də təbrik edirik. Öpürük, böyük oğlan alasın. O, birisi təbriki Vəfa deyəcək. Buyur, Vəfa. Fatih balamız 1 yaşı olur, atası Tural, anası Aysil və bütün yaxınları təbrik edir. Biz də qoşuluruq təbriklərə, uzun ömür, can sağlığı. Siz xanımı Çiçək xanım təbrik edin. 60 yaş nədir hələ? Çiçək xanımı təbrik edirik, qızı xanım, nəvələri Esnad, Zeyd təbrik edir. Biz də təbrik edirik. Çiçək xanım, ad gününüz mübarək olsun. Bir dənə təbrik də var. Sədaqət xanımın doğum günüdür bugün və bu münasibətlə onun həyat yoldaşı Fəxrəddin bəy, oğlu Ravin, nəvələri Xədicə və Tunar təbrik edir. Mən də təbrik edirəm. Və bugün kimlərin ad gününü hamını təbrik edirik. Ay, Zavr, mən də bir təbrikim var. Bugünləri mən dostumdur, Elxanın ad günüdür və bundan həm salamlayıram və ad günü təbrik edirəm. Biz də təbrikə qoyaq. İndi isə vəfadan bir gözəl ifa eşidəcəyik, verilişimizi davam etdirəcəyik. Proqramımızın yavaş-yavaş sonuna gəlib çatırırıq. Şəlalə xanım, neçə gün Bakıdasınız? Mikrofona danışın. İnşallah hələ ki, buradayam. Yəni, İsrail müəllimlə başladınız, duyetlər eləyəcəksiniz. Təbii ki. Başqa müğənnilərdən varmı duyet ağlınızdan keçirən? Yox. Yoxdur. İsrail müəllimə. Bəli. Neçə mahnıdır hələ? Bir dənə? Hələ ki, bir dənədir. İnşallah gedişatında olar. Ay, Vəfa. Gəl bu daşı ətəyindən tök. Sən ağıllı qızsan. Təşəkkür edirəm. Ağıllı-ağıllı hərəkətlər eləmirsən, burada gəlib səhv hərəkət eləmə. Yox, düşünmürəm. Tərsdir, bu da tərsdir. Mən həmişə 100 ölçüb bir biçən insana. Neçə gün biçdin? İllərlə. İllərlə? Bəli, yaramaram, yavaş-yavaş artıq. Yığıldı, bir dağ oldu. Səbir ki, kasalarda insan daşanda daşır, bitir. Qız, nə vaxtı toy? İnşallah, olanda bilərsiniz. Hələ heç xəbər yox. Deyir ki, Zaur, mediyadan uzaq olacaq toyum. Yəqin ki. Sən göstərməyə təqdim etməm, çünki hərdə bir göz var. Valla, mən heç nə göstərmirəm, özləri axtarırlar, nə tərsə tapırlar. Sən də qapıya 5-6 mühafizə qoy, içəri buraxmasınlar. İnşallah. Klip dillədin, nə bilim, mahnı oxudun, ney nədin? Nə? Mahnı da bəylə klip. Bu bəylə eləmə elə şeylər. Yox, o zaten elə bir insan deyil, çamaat iş adamıdır, yəni onun elə şeylər ehtiyacı yoxdur. Arası yoxdur. Yox. İsrail müəllim, gedirsiniz, 2 saatlik yoldur buradan rayona, bir də gələcəksiniz, 10 gün qalıb yenə gedəcəksiniz. Bəli, bəli, çox qala bilmirəm, əsəbələşirəm. Oğlu evləndirdiniz, qızı köçürdünüz. Tək qalmışsınız həyatı? Yox, qızını köçürtmüşəm. Oğul hələ? Oğlan subaydır. Subay, neçə yaşı var? 25 yaşı. Mən elə bilirəm, sizin uşaqlar gec evlənmişsiniz, mənim ikimizdə? Yox, vaxtında evlənmişəm. Sadəcə olaraq, vaxtında evlənmişəm. Sadəcə olaraq, mən bu sənətə çox tez gəlmişəm, gənc gəlmişəm. Gec gəlmişsiniz? Tez, bu sənətə. 18 yaşında artıq məni Azərbaycan tanıyırdı. Sevirdi. Tanıyırdı, mahnılarımı sevirdi 18 yaşında.
Deməli o 80-ci illərdə gələn müğənnilərin ən az yaşda azı olanı mənim. İsrail müəllim idi. Gəlişinə görə minnətdaram. Bu verişin səsi sabah çıxacaq reytinqdə. Nəysə onu da deyəcəm sizə. Sabaha qədər, sabah bundan da gözəl olacaq. Görüşmək ümidi ilə. Delonda salamat qalın.